Gün ərzində konsultasiya etdiyim çox saylı insanlarda rast gəldiyim bir vacib məqamı sizlən bölüşmək istəyirəm. Deməli, ingilis dili öyrənmək istəyən insanların əksəriyyətinin bu gün əsas hədəfi ingilis dili səviyyələri adlamaqdır. Yəni baxın, məndən həmişə soruşurlar ki, 6 aya B1 olacam, B2 olacam. 1 ildən sonra C1 olacam, C2 olacam vəsaitə vəsaitə. Yəni sanki belə bir durum var ki, insanlar dil öyrənməkdənsə daha çox səviyyə adlamaq axtarışındadılar. Vaxtın dostlar, özünüzə sual verin həmişə şansla bir kursa, də bilm, self-study-ə, hamsa bir fərdi müəllimə müraciət edəndə. Biz niyə səviyyə adlamağa çalışırıq? Deyə bilərsiniz, səviyyə adlamaq ingilis öyrənməkdə, müəllim. Başa düşdüm, amma o kitablar ki görürsünüz ha, tərtib edilib. Bu A1 səviyyəsidir, bu A2 səviyyəsidir, bu B1 səviyyəsidir. O 100% o demək deyil ki, məs, tutaq ki, Speak Out dərsliyinin üst üzərində B1 yazılan səviyyəni siz qutaranda elə B1 olacaqsınız. Yəni birbaşa bunu düşünürsünüzmüsünüz? Yəni 8 dənə unit var içərisində kitabın və sən o kitabı qutarsan olursan B1. İmtahan verirəm, keçirəm B2-yə. 8 dənə də orada unit qutarım, B2-ni qutardım. Baxın, elə problem budur. Ölkədə bu günləri problem budur. Və nəticədə nə olur? Nə qədər insan mənə deyir ki, öncə yazışıram, hansı səviyyədə istəyirəm? Deyir B1, B2 dedilər və ya təki B2 sertifikatını almışam. Adadan video zənglə danışırsan, speaking-ə keçdiyin zaman nəyin ki B1, B2. Heç A2 səviyyəsində necə deyirlər, normal danışa bilmir də. İndi elementri deyil işimiz bunu. Yəni bu səviyyə anlayışı sizi aldatmasın. O səviyyə anlayışından qurtulanda artıq görəcəksiniz ki, dil öyrənərkən sizə o cür sərhədlərin önəmi qalmayacaq. Mən həmişə self-study proyektlərində mənə müraciət edən insanlar buna deyirəm ki, 2 ilin sonu məlum hansı səviyyəyə çatacaq. Düz deyirəm bəzən ki, məsələn, dinləmən super olacaq, amma danışıq haqqında mən eyni sözü deyə bilmərəm. Yəni danışıqla dinləmə heç vaxt eyni parallel şəkildə inkişaf eləmir. Bu insan öz ana dilində də belədir. Dinləmə həmişə şey irəlidədir. Xüsusə o peşəsi danışmaq olan insanlar istisna eləsək. Bu gün özünüzdən də baxın. İnsan günün daha çox istəsini dinlədiyinə görə dinləmə daha çox inkişaf eləyir. Danışıq həmişə ondan arxadadır. Yəni siz bu günlərdə hansısa bir şirkətin B1 səviyyəsindən kitabını qutarırsan da, elə bilirsiz ki, siz elə B1 səviyyəsində danışa bilirsiz. Yox, yoxluyum, görəcəksə o deyil. Və bu stress gətirir insana. Hələ hələ bunu vaxta-zamana bağlamaq. 2 aya B1, nə bilim 1 aya A2, 3 aya falan. Bular yıxdırmaq lazımdır. Dil öyrənməsi bir prosesdir. Sən əgər, əlbəttə ki, bu gün başlayıb 1 il içərisində, il yarım içərisində davamlı şəkildə hər gün həyat tərzində duruşduraş, dinləmələr edəyərsənsə, onun müəyyən qismini özünə danışarsansə, Sən əlbəttə ki, yaxşı bir səviyyəyə gəlib çıxacaqsan. Onun hansı səviyyədə olması sənə maraqlıdır mı? Məsəl üçün mən bu günləri səhifəmdə ingiliscə video paylaşıram. Və ya təki hansısa bir ingilisin ingiliscə videosunu görürsünüz. Maraqlıdır mı mən deyim o B1-dir yoxsa C1-dir? Yəni bu adam ingiliscə danışır, danışır. İşini ingiliscə apara bilər, apara bilər. Peşəkar karyerasında ingiliscini bir alət kimi istifadə edə bilər, bilir. Şirkətdə işdir və s. ya öz öz işini qurub. Ondan sonra bax bu gün mənə kimsə C1 deyəcək, kimsə B1 deyəcək, kimsə A2-dir. Bu mənə maraqlı deyil. Mən bilirəm ki, mən bu dili özümcün istifadə edə bilərəm, həm peşəşər karyeranda, həm şəxsi həyatımda. Bittik utardı. Nə qədər bu gün ölkədə özləri B2C1 səviyyə deyib, akida danışa bilməyən insanlar. Ona görə gəlin özümüzü bu adlarla, sertifikatlarla aldatmayaraq, mahiyyəti dərk edək və ingilis dilini ingilis dilində danışmaq üçün öyrənək, level adlamaq üçün deyil. Hər birinizə yollar. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.